Şəhid ailəsinin üzvlərinin özəl universitetlərdə pulsuz təhsil almasına dair qanun təsdiqlənib. Bununla bağlı Prezident İlham Əliyev təhsil haqqında qanunda dəyişiklik edilməsi barədə qanunu imzalayıb. Dəyişiklik sosial müdafiəyə xüsusi ehtiyacı olan bir sıra şəxslərin təhsil müəssisələrində ödənişli əsaslarla təhsil aldıqları müddətdə təhsil haqqının dövlət büdcəsi vəsaiti hesabına ödənilməsi sayəsində normativ hüquq aktların təkmilləşdirilməsi məqsədi ilə hazırlanıb. Sənədə əsasən yeni imtiyaz olaraq özəl, ali, orta ixtisas və peşə təhsili müəssisələrində şəhid ailəsinin üzvlərinin peşə təhsil müəssisələrində müharibə veteranı adı almış şəxslərin, özəl peşə təhsil müəssisələrində isə əlilliyi olan şəxslərin 20 yaşına çatmamış və orqanizmin funksiyalarının 81-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş valideyni olan, aylıq gəliri yaşayış minimumundan aşağı olan şəxslərin ödənişli əsaslarla təhsil aldıqları müddətdə təhsil xərclərinin dövlət büdcəsinin vəsaiti hesabına ödənilməsi nəzərdə tutulur. Qeyd edək ki, təhsil haqqında qanuna dəyişikliklə bağlı layihə Milli Məclisin mayın 7-sində keçirilən iclasında qəbul edilib.